cəmiyyətə nümunə ola biləcək onlarla fiziki məhdudiyyətli insan var. Bu insanlar fiziki və mənəvi çətinliklərə baxmayaraq cəmiyyətə inteqrasiya etməyi bacarıblar. Onlardan biri hazırda AD Universitetinin tədris şöbəsində müdür köməkçisi kimi çalışan Ziniyyət Vəliyevadır. Deyir ki, AD Universitetində olanda əlil olduğunu unudur. Həm ətrafdakı insanlar, həm də binada əlillər üçün yaradılan şərait Ziniyyət xanımın ürəyincədir. Dəvət olundum mən bura işə. Sözünüzü mənim köhnə kollektivim də çox gözəl kollektiv idi. Yəni 10 il orada çalışmışdım. Heç gör inanmırdım ki, oradan ayrılaram. Ancaq bura gəlib buranın şəraitini görəndə ki, burada çox mən sərbəst şəkildə hərəkət edirəm. Mən məcbur oldum köhnə iş yerimdən keçib bura gəldim. Yəni burada da ki, inandırım sizi, yəni heç yəni bəlkə də elə sizə biraz şey gəlməsin, mən yarışlara gedirdik biz Avropaya. Mən ilk dəfə bura girdim, şlambamdan keçənə sonra mən elə bildim ki, Avropadayam. Yəni, yaxşı mənada ki, hər bir şərait var. Hər insanlara, daşı buradakı işçilər, kollektiv, elə münasibət, elə baxış var ki, sən heç özün hiss eləmirsən ki, sənin əlilliyin var burada. Sağlam münasibət var. Özünün dediyi kimi, Ziniyyət xanım 16 yaşından bəri əlil arabasına məhkum olub, atasının vəfatı, sonrakı illərdə Qarabağ müharibəsi, 20 yanvar faciəsi kimi hadisələrin ağırlığına tab gətirməyən Ziniyyətin beyin sinir sistemi zədələnib və nəticədə o yerimə qabiliyyətini itirib. Həyata qarşı olan sevgisi onun yenidən cəmiyyətə qaytarıb. Siz o vaxtı ilk öncəki belə olanda demək olar şokda olur insan, bilmir ki, nədir başına gələn. Təbii ki, tibbi savadım olmadığından da elə bilirdim ki, bugün sabah qalxıb gəzəcəm. Ancaq həkimlər də bir müddət vaxtı uzadıb sonradan xəstəyə olur sözü deyirlər. Artıq biləndə çox çətin oldu ki, yəni ömrü boyu biləcəksən ki, sandalya üzərində hərəkət edəcəksən, bu çox ağır idi. Ancaq bu zaman hər bir şey sağaldan kimi mənim də bu həyata uyğunlaşmağıma kömək elədi ki, yəni belə də yaşamaq olar. Mənim təbiətimdən irəli gəldi ki, mən hər şeyi olduğu kimi qəbul edirdim, süyankar yanaşmırdım olan hadisələrə. Yəni, demək olar ki, 5 il uzun müddət müalicələrdə oldum. Sonradan düşündüm ki, mənim məsələn arzularım var idi. O arzularımı həyata keçirmək üçün əsas deyil ki, yəni mən gəzə-gəzə bunu eləyim. Yəni, oturaq vəziyyətdə də mən bunu həyata keçirə bilərəm. Və mən 95-ci ildə institutda daxil oldum, oxudum. Və biz oxuduğumuz bir müddətdə elə bir vaxt idi ki, həmi müharibədən sonra əlillər çox almışdı. Dövlətin demək olar ki, əlillərə diqqəti az idi o vaxtı. Şükürlər olsun, bu günlər artıq dövlət səviyyəsində bu hər yerdə özünü göstərir. Ancaq o vaxtı çox çətin idi. Keçid devri, iqtisadi vəziyyət. Və o vaxtı biz fikirləşdik ki, qeyri-hökumət təşkilatı olaraq biz də dövlətə hardasa köməyimiz olsun. Respublika Əli Qadınlar Cəmiyyətini yaratdıq. O cəmiyyət ki, hansı ki, bugün artıq bütün rayonlarda öz şöbələrini yaradıbdır. Və nə qədər biz əlil qadınların evdə pasiv şəkildə yaşadıqları və bilirdik ki, onların əl işləri var, onların qabiliyyətləri var, onları üzə çıxardıq biz ictimaiyyətə, demək olar, inteqrasiya elədik. Ziniyyət xanım hər zaman əllərin hüquqlarının müdafiəsinə çalışır, onların cəmiyyətdə aciz insanlar kimi tanınmasının əleyhinə çıxış edir. Buna görə də müxtəlif yerli və xarici sosial kampaniyalarda fəal iştirak edir. Mən deyərdim, bəlkə də bizim özümüzdən də çox şey asılıdır. Yəni, insan özünü necə təqdim edirsə, o cür də münasibət olur. Burada mən ən çox əlilləri yox, mən ən çox valideynləri günahlandırıram. Niyə? Valideynlər özləri o şəraiti yaradır ki, əlillər evdə tənbəlləşirlər, pasivləşirlər. Yəni, xəstə kimi baxılır. Kiçir yanaşma var, bir tibbi yanaşma, bir var sosial yanaşma. Dünya, məsələn, belə götürəndə sivil ölkələrdə sosial yanaşma var əlillərə. Bizdə isə sırf tibbi yanaşmadır ki, yəni xəstəsən, sən bunu eləməməlisən, bura getmək olmaz. Bu cür evdə də məhdudiyyətlər qoyulur onlara. Ancaq onlar ona sosial baxımla tərəfdən baxsalar, mənə elə gəlir ki, çox yaxşı olar, valideynlər üçün də yaxşı olar ki, o insan özü özünün yükünü daşıyacaq. Sən bugün mənim anam kənddədir, mən buradayam, çalışıram, bayramlarda gedib bayramlaşam. Hədiyəsini alam. Yəni, istəyirəm, mən də ona nəsə kömək eləyəm. Nəinki o mənə həmişə ömrü boyu deməsin ki, əlindir, mən buna baxmalıyam. Yox, biz də ona haradasa
ana borcunu veribdir, biz de evlat kimi borcumuzu verməliyik. Bugün Azərbaycanda əlil qadınların əsas probleminin ailə həyatı ilə bağlı olduğunu deyən Zinət xanım, gələcəkdə bu problemin də aradan qalxacağına böyük ümid bəsləyir. Mən həyat yoldaşım Qarabağ əlilidir, onda da fiziki problem olduğu üçün məndə də yəni var. Bir-birimizi başa düşdük, biz düzdür, ailə həyatı qurmuşuq bu günləri. Mən ADA Universitetinin öz təşəkkürümü bildirirəm ki, həm bizim həm ailə həyatı qurmağımızda, həm evliliyimizdə, yəni yaxından, çox yaxından kömək elədilər, dəstək oldular və biz bugün artıq bir evladımız da var. Yəni, var belə ailə həyatı quran ailələr var, ancaq çox azdır. Yəni, barmaq sayı qədər göstərilən zədər azdır. Onlar yəqin ki, gələcəkdə inşallah onu işlənlər, bilənlər, bəlkə də gələcəkdə fikirlər olacaq, ailə həyatı quracaqlar əlildən. Zinət xanımın arzuları çoxdur. Buna görə də o hər yeni gün həyata daha böyük ümidlərlə bağlanır. Həm Azərbaycanda, həm də dünyadakı bütün əlillərin cəmiyyətdə öz yerlərini tapmaları üçün çalışır.